Qusar rayonunda 12,5 kilometr uzunluğunda 4 yaşayış məntəqəsini birləşdirən yolun əsaslı şəkildə yenidən qurulması işləri yekunlaşır. Təmir işləri aparılan yolun eni 10 metrə qədər genişləndirilib. Bura 6 metr hərəkət hissə və 2 metr çinlər daxildir. Uzun müddət əsaslı şəkildə təmir olunmadan istismar olunan və deformasiya uğramış yol 4-cü texniki dərəcəyə uyğun təkmilləşdirilib. Texnoloji ardıcılığı uyğun olaraq yola iri və xırda dənəli olmaqla 2 laydan ibarət yeni asfalt, beton örtüyünün döşənməsi işləri icra olunur. Asfaltlama işləri 75 min kvadrat metr sahədə aparılır. Hazırda inşaat normu və qaydalarının tələblərinə əsasən yol çinlərinin bərkidilməsi işləri də həyata keçirilir. Qusar Qayakənd Avaran Xürəl avtomobil yolu boyu işlər texnoloji ardıcılığa riayət olunmaqla və yüksək keyfiyyətlə agentliyimizin rəhbərliyinin birbaşa nəzarəti altında icra olunur. Layihənin sonuncu mərhələsində kilometr göstəricisi, yol nişanı və məlumat verici lövhə, həmçinin siqnal dirəklərinin quraşdırılması və yolun üfüqi nişanlama xəttlərinin çəkilməsi ilə söz gedən yollarda müasir yol infrastrukturu yaradılacaq və vətəndaşların istifadəsinə veriləcək. Qeyd edək ki, Qusar Qayakənd Avaran Xürəl avtomobil yolunun yenidən bərpası ərazidə yaşayan 8 minə yaxın əhalinin daha rahat gediş-gəlişini təmin edəcək.